Salam dəyərli həmvətənlərimiz. Azərbaycandan kənarda yaşayan dəyərli, qeyrətli, namuslu oğlanlarımız. Ürəyi vətənlə döyülən. Bugünkü gün bu müharibədə ürəkləri bax bu ermənilərlə vuruşmaq istəyən azərbaycanlılarımız. Sizin ürəyinizə qurban olun. Xahiş edirəm sizdən. Bizim bu döyülən azərbaycanlılarımız var. Həm Amerikada oldu. 3-4 min erməni düşdü. 150 azərbaycanlının üstünə döyüldülər. Amerika'da. Bu günlərimdə Belçika'da bizim bir kardeşimiz Azərbaycanlımız döyülüb. Yəqin gördü sir sifəti qanın içindəydi. Təkliyib o şərəfsizlər, namussuz ermənilər döyüblər. Sizə qurban olun. Bax oradakı avara dostlarımız, kardeşlerimiz, idmançılar, Azərbaycanlı idmançılar, hamısı Azərbaycanlara aiddir. Qurban olun. Onların döyülməyini, heyfini yerdə qoymayın. Onun heyfini çıxın. Xahiş edirəm sizdən. Bir olun, yumruq olun orada, Avropadakı Azərbaycanlılar. Bizi bu cür sındırmasınlar. Ermənilər hamısı paylaşıblar ki, bax Azərbaycanlıyım bu günə qoyduq. Siz də döyün. Al qanına bulayım, xahiş edirəm sizdən. Avropada yaşayan Azərbaycanlılarımız, yığışın bir yerə, bir olun, o şərəfsizləri palas kimi çırpın. Çəkin videonu atın. Biz də paylaşaq fəxrlə ki, bax bizim Azərbaycanlılarımız erməniləri belə nakazat elədi. Yoxsa o günlərin bir, bu günlərin iki, döyüblər, aldıran içine salıblar. O da kimisə oğlu da onu qoyuraq. Azərbaycanlımızdır. Təkliyiblər, o günə qoymalıdır. Onlar şərəfsizdirlər. Amma siz təkləməyin. Kişi kimi gedin döyün. Onlar şərəfsizdir. Onlar qeyrətsizdir. Onlar loxdur. Ermənilər loxdur. Qorxaqdırlar. Qoyun artıq qorxaqdırlar. And olsun Allah'a balamın canı Avropada olsaydım ben. Bunun hayfını orada qoysaydım şərəfsiz olardım. Anamın sütü haram olardı mənə. Sizdən xahiş edirəm bir qardaş kimi. O şərəfsizləri döyün, döyün, pis günə qoyun. Bax, bu Azərbaycanlımızın döyülməyin var, qanın yerdə qalmasın. Bizim, mənim bilirəm ki, Azərbaycanımızın Avropada nə qədər qeyrətli namuslu Azərbaycan oğulları var. Sizdən xahiş edirəm. Bu qardaşımızın, Amerikada döyülən həmvətənlərimizin qanın yerdə qoymayın. Sizə güvənirəm. Mən bilirəm ki, o şərəfsizlərin tezliyinə videoları çıxardacaq. Mən də ürəklə paylaşacağım ki, bax, cavab budur. Gəlib döyüşə bilmirik ermənilərin üzvəyiz. Heç olmasa orada döyüşün. Orada döyün, orada vurun. Deyim halal olsun sizə.